Bu kimdi ha? Deyir komendant xala ona burada yer verib. Komendantın ürəyi belə yanırsa qoy aparıb öz yanında saxlasın. Mən indi gedərəm. Hara gedəcəksən? Getməyə yerin var? Var. Yalan demirsən? Yalan niyə? Qardaşım Bakıda olur. Deməli, qardaşım Bakıda olur. Neçə yaşın var? 18. Maşallah, yekə kişisən ki. Qoy kepkanı qalsın. Gəl tanış olaq. Arif. Rəşid. Bax, bu oğlan Muraddır. Bu şumalcı oğlan da otağımızın fəxridir. Adı da özü kimidir, yəni şumal.